Xəyaldasız, bugünün etibarən Azərbaycanda hava və yerüstü sərnişin daşıma fəaliyyəti artıq bərpa olunub. Xüsusi karantin rejiminə tətbiq olunan yumuşalmalar çərçivəsində elə Bakı Beynəlxalq Avtovağzal kompleksi də öz fəaliyyətinə başlayıb və qeyd edim ki, Beynəlxalq Avtovağzal kompleksi ötən ilin mart ayının 29-una etibarən öz fəaliyyətini dayandırmışdı və fəaliyyət göstərmirdi. Artıq bugündən etibarən sərnişinlərin daşınmasına başlanılıb. Elə hazırda da mənim yanımda Bakı Beynəlxalq Avtovağzal kompleksinin direktoru Cəmal Sadıqov var. Xoş gördük Cəmal müəllim. Təbrik edirik. Artıq avtovağzal fəaliyyətə başladı. Sərnişinlər daşınacaq. Tamaşaçılara daha ətraflı məlumat verərdiniz. Gün boyu nə qədər sərnişin daşınacaq və bundan sonra hansı proses həyata keçiriləcək? Təşəkkür edirəm. İlk növbədə xoş gəlmisiniz. Demək ki, məlum qərardan sonra yumuşalmalar aradan, daha doğrusu pandemiya dövründə o məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı artıq dünəndən etibarən dünənə kimi daha doğrusu hazırlama işləri avtovağzal kompleksində həyata keçirildi, tam hazırlıqlı vəziyyətə gətirildi. Bütün xidmətlərimiz artıq fəaliyyətdədir, çalışırlar. Və dünəndən etibarən artıq həm öncədən satış, həm də ki, onlayn satışlarımız həyata keçirilir. O onlayn satışlarımızda avtovağzalın kompleksin saytında yerləşdirib, avtovağzal.az saytında yerləşdirib. Ətraflı məlumatlar da var. Yəni, əhalidən heç avtovağzala gəlmədən artıq onlayn satış vasitəsilə bilet əldə edə bilərlər. Biletlərimiz bütün istiqamətə mövcuddur. Artıq Nəqliyyat Nazirliyinin, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tərkibində avtomobil nəqliyyatında daşınmalar tənzimləmə MNC tərəfindən verilən müvafiq normativ hüquqi aktlarla, yəni deyək, xətt üzrə xətt xəritələri və bütün istiqamətlərə var. Yəni, icazələri artıq alınmışdır. Sərnişin daşınmanın həyata keçirdən demək daşıyıcılar vasitəsi tərəfindən. Artıq bütün istiqamətlərə xəttlərimiz mövcuddur. Yəni bizim həm saytımızda qeyd etdiyim kimi, həm də ki xüsusi təlimatlara uyğun olaraq ərazidə yerləşən kassalardır, saxlama otaqlarıdır, ondan sonra gözləmə zallarında bütün dezinfeksiya işləri aparılmışdır. Yəni, tam hazırlıq vəziyyətə gətirilmişdir və eyni zamanda daşıyıcıların həyata keçirdiyi nəqliyyat vasitələrində də dezinfeksiya edici vasitələrin mövcudluğu, maskaların mövcudluğu, əlcəklərin mövcudluğu vardır. Yəni, sərnişinlərə belə xidmət göstərilir. Həm biz tərəfindən, həm daşıyıcılar tərəfindən. Yəni, bütün şərait yaranılmışdır. Artıq tezdən saat 9-dan reyslərimiz mövcuddur. Hələlik statistika dəqiq deməsəm də, amma gün ərzində statistik məlumatlar ortaya çıxacaq. Təşəkkür edirəm ətraflı məlumatı görə Cəmal müəllim. Çox sağ olun. Bəli, qeyd edim ki, müsahibim Bakı Beynəlxalq Avtovağzal kompleksinin direktoru Cəmal Sadıqov idi. Biz onunla bugündən etibarən bərpa olunan sərnişin daşıma fəaliyyəti barədə ətraflı müzakirə apardıq. Bir daha xatırladım ki, artıq Azərbaycanda xüsusi karantin rejiminə tətbiq olunan yumuşalmalar çərçivəsində hava və yerüstü sərnişin daşımanın fəaliyyəti bərpa olunub. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.